Çexovun Duel adlı əsərində müəllif olduqca maraqlı bir fikir ifadə edir. Çexov deyir ki, insan Allahın əmrlərinə əsasən yaxınını sevməlidir və bu sevgi eyni zamanda həmin şəxsi qorumağı da əhatə etməlidir. Yəni Çexov bu əsərdə iddia edir ki, insan başqasını onu məhv edə biləcək şeylərdən qorumağa borcludur və yalnız bu şəkildə Allahın yaxınını sev əmrinə əməl edə bilər. Və burada dostlarım ən maraqlı şey başlayır. Sonra müəllif çox təhlükəli, lakin məntiqli nəticələrə gəlir. O cəmiyyətdə hər hansı bir dağınıqlıq yaradan elementin, məsələn Düşmən qonşu ölkənin hakimiyyətini ələ keçirməsinə və xalqı məhv etməsinə kömək edə biləcəy müxalif qüvvələrin və ya moral və əxlağı pozan normal anlayışlarını, transgendərliyi, şarab içməyi və dinsiz davranışları təbliğ edən hərəkətlərin, dostlarım, mütləq kökünü kəsilməli olduğunu deyir. Bəli, məhv etmək. Çünki əgər düşmənin zərərindən insanları qurtarmasan, sən Allahın yaxınını səf əmrinə əməl etməzsən. Xatırladıram ki, bu mənim fikrim deyil. Bu dünya tərəfindən tanınmış rus yazıcısı Çexovun fikridir və bu fikrə Lev Nikolayevic Tolstoy da yüksək qiymət verir. Göründüyü kimi, Çexovun sevgi anlayışı amansızlıq və hətta qətillərə qadir ola bilər və bu sözün başa düşülməsi üçün mümkün olan tərəflərdən biridir. Dostlarım, bilirsiniz, mən xristianlarla çox hüsniyyətli oluram. Onlar da Allahın sevgisi və mərhəməti haqqında çox danışırlar. Amma fikir vermişəm ki, onların sevgisi əks hallarda boş olur. O, onları heç bir müsbət əməllərə yönəltmir. Onların sevgi anlayışı onları salihliyə, Allah qorxusuna, Allahın qadağalarından çəkinməyə və onun əmrlərini yerinə yetirməyə sövq etmir. Tamamilə heç bir şeyə Və bu mənim müsəlman olaraq subyektiv fikrim deyil. Bu obyektiv reallıqdır. Bunun üçün özünü xristiyan kimi təqdim edənlərin 99%-in necə yaşadığına baxmaq kifayətdir. Əksəriyyəti dinlərindən çox uzaqdılar. Dinə uzaqlıqdan bəhs edərkən mən həm biliklərin, həm də Allahın yolunda əməlləri nəzərdə tuturam. Məsələn, İncili oxuyan xristianların sayı çox azdır. Atamız duasını ezbər bilənləri barmaqla saymaq olar. Böyük ehtimal İsa kimi ona salam olsun, sünnət olunan 10-15 nəfər xristiyan tapmaq yəqin ki, mümkünsüzdür. Və ya deyək ki, çox az xristiyan qadın tapılar ki, Allahın təyin etdiyi geyim etiketinə riayət edərək bədəninin açıq hissələrini örtmüş olsun. Bu günlərdə başlarını örtən xristiyan qadınlar yalnız rahibələrdir. Çox nadir hallarda onlarda kimsə özlərini ərləri üçün qoruyur. Toxunulmamışları ən yaxşı halda 8-ci 9-cu siniflərdə tapmaq olar. Təəssüf ki, bu heç kəsi qorxutmur. Bu günlərdə vətəndaş nigahları üstünlük təşkil edir. Kilsə nikahı sadəcə bir formalığa çevrilib və tezliklə tamamilə unudulacaq. Müasir xristianlar dostlarım, ibadət qaydalarını, təmizlənmə, qurban kəsmə, xeyriyyəçilik, ziyarət, oruc qaydalarını bilmir. Onlar şərt, qayda, qadağa, vacib olanları bilmir. Halbuki Allahın qanunları onları bilib onlara əsasən yaşamaq üçün lazımdır. Buna görə dostlarım, mənim bir sualım var. Xristianlar Allah sevgisi sözünü düzgün başa düşürlərmi? Bu mövzu barədə çox düşündüm və müasir xristianların mənəvi tənəzzülün səbəbini axtardım. Nəticədə başa düşdüm ki, bu sevgi sözünün yanlış anlaşılmasının nəticəsidir. Onlar daim deyirlər ki, Allah bizi sevir. Allah sevgi və mərhəmətdir. Biz isə onun övladlarıyıq və o bizim günahlarımız üçün öldü. Dostlarım, siz başa düşürsünüz ki, belə bir konsepsiya hər bir insanın ağlında mütləq şəkildə özünü sakitləşdirməyə səbəb olur. Bu sözlər sayəsində bu gün dünyada özlərini xristiyan sayan milyardlarla insan heç bir qorxu və vicdan əzabı olmadan müxtəlif günahlar edirlər. Bu sevgi sözünün yanlış anlaşılmasının nəticəsidir. Bilirsiniz, mən xristianların İslamda sevgi yoxdur demələrini çox eşitmişəm. Bunu müəyyən etməliyi dostlar. Yanlış anlaşılan sevgi əslində sevgi deyil Bəli, bu sadəcə psixoloji bir bağışlanmadır. Günahların icazə verilməsindən başqa bir şey deyil. Xristiyan sevgisi ilə müsəlman sevgisi arasındakı fərqi bilirsinizmi? Xristiyanlar hamını sevməyərlərini iddia edirlər. Günahkarları da sevirlər, bütpərəsləri də, qatiləri də, rüşvətxorları da, quldurları da sevirlər, təcavüzkarları da sevirlər. Tamamilə hər kəsi Çünki onların fikrincə biz hamımız Allahın övladlarıyıq. İslamda isə belə bir sevgi yoxdur. İslamda sevgi bir öhdəlikdir. İslamda Allaha olan sevgi müsəlmanın özü üzərində işləməsinə səbəb olur. Ruhu, bədəni, düşüncələri və istəkləri üzərində. İslamda sevgi müsəlmanı səhər saat 4-də yatağından qalxmağa Həyat yoldaşlarını və uşaqlarını oyadıb, dəstəmaz alaraq bütün ailəsi ilə Allaha ibadət etməyə sövq edir. İslamda sevgi milyardlarla insanı diz çöküb Yaradanına səcdə etməyə sövq edir. Buna görə də müsəlmanlar həyatları boyuca gündə 5 dəfə Rəbblərinə olan sevgilərini həyata keçirirlər kəlin müqayisə edək istədiyiniz hər hansı bir üsulla əməllərinin nəticələri ilə müqayisə edə bilərik məntiqi arqumentlər gətirə bilərik statistiqaya müraciət edə bilərik riyaziyyatı daxil edə üçüncü tərəfi də dəvət edə bilərik müqayisə edək müsəlman sevgisini hansı ki əməl ibadət etməyə dua etməyə salihliyə təvazökar olmağa oruc tutmağa sədaqə verməyə bükə dəqalarə riayət etməyə təhrik edir və xristiyan sevgisi hansı ki gördüyümüz kimi tam hərəkətsizliyə və hər şeyə icazə verməyə səbəb olur müqayisə edin dostlarım və hər şey tamamilə aydın olacaq hər şey müqayisədə üzə çıxır mən bunu kimi seincitmək və ya müsəlmanları daha yaxşı və ya daha pis göstərmək üçün demirəm allah şahittir belə bir məqsədim yoxdur Mən səmimi qəlbdən gözlərinizi açıb sizi xilas edəcək və Rəbbimizin razılığına gətirəcək şeyləri göstərmək istəyirəm. Keçmişdə bir müsəlman alim var idi, Quran hafizi. Adı Əl-Həsən Əlbəsridir və o bu mövzuda maraqlı bir şey demişdi. Demişdi ki, bəzi insanlar Allahı sevdiklərini iddia edirlər. Allah da onları bir ayə ilə sınadı. "De, əgər siz Allahı sevirsinizsə, Məni mardımca gəlin ki, Allah da sizi sefsin. Bu ayə əslində Allahı sevən amma heç bir əməl etməyənlər üçün tam bir çıxılmaz vəziyyət yaradır. Çünki insanın özünü aldatmasının mahiyyətini üzə çıxarır. İş ondadır ki, bu ayədə Allah peyğəmbərə sallallahu əleyhi və səlləm insanlara əgər onlar Allahı sevirlərsə, o zaman onun göndərdiyi peyğəmbərə tabe olsunlar xəbərini çatdırmağa əmr edir. Çünki əks halda onlar yalan demiş olurlar. Yəni Allahın insanı sevməsinin şərti öz istəklərinə və nəfsinə yox, onun peyğəmbərinə itaat etmək və ona tabe olmaqdır. Əsl sevgi əzizlərim, insanın sevgi obyektinə doğru can atması, onun razılığını qazanmaq üçün ona yaxınlaşmaq arzusunu ehtiva edir. Əgər ağlınız varsa, Anlamalısınız ki sevgi bizi Rabbimizin sevdiği şeyləri etməyə, onun bizə tapşırdığı öhdəlikləri yerinə yetirməyə və bizə qadağan etdiyi şeylərdən çəkinməyə təşviq etmirsə, bu sevgi deyil. Bu özünü aldatmaqdır. Belə bir sevgiyə görə Allah mükafat vermir. Belə bir sevgiyə görə o cəzalandırır. İslamda sevgi ilə bağlı bir qayda var və mən düşünürəm ki, İslamdakı sevgi anlayışından daha sağlam bir anlayış yoxdur. Allahın sevdiği hər şeyi sevmək və onun nifrət etdiyi hər şeyə nifrət etmək. Bütün xeyirli şeylərə sevgi, bütün pisliklərə nifrət. İslamda sevginin bu cür anlayışı mükəmməldir. İslamda düşüncəsiz heç nəyə və heç kəsə baxmayaraq sevgi yoxdur. İslam şirki, bütbərəsliyi və müqəddəslərin həddən artıq ucaldılmasını sevmir. İslam rəssimlərə, heykəllərə, qəbrlərə, övlüyələrə dua etməyi və onlardan kömək diləməyi sevmir. İslam alkoqalizmə, narkomaniyə, zinaya və söyüş sözlərinə nifrət edir. İslam valideynlərə hörmətsizliyə, uşaqların tərk edilməsinə, uşaq evlərinə və qocalar evlərinə nifrət edir. İslamda kör sevgi yoxdur və məncə bu möhtəşəmdir. Dostlarım, demək istədiyim odur ki Əgər sizin sevginiz Allaha olan imanınız sizi daha yaxşı olmağa, inkişaf etməyə, gündən-gündə daha xeyirxah, daha çalışqan və daha təkvalı olmağa təşviq etmirsə, əgər Allaha olan sevginiz sizi ona təslimiyyata aparmırsa, bu dostlarım, sizin əqidənizdə problemlər olduğunu göstərir və bu problemlər sizi məhv edə bilər. Ağıllı ehtiyatlı olun. Bu qədər. Ümid edirəm ki, bu videodan fayda götürə bildiniz və sevgi sözünə münasibətinizi dəyişə bildiniz. Ümid edirəm ki, indi sevginiz canlı və təsirli olacaq. Assalamu aleykum, aleykum və rahmetullah və bərəkətu